Bakı sakinləri arasında son qiymət artımından sonra sorğu keçirdik. Vətəndaşlardan aldıqları maaş və müavinətlərin onların təminatını necə ödədiyini soruşduq. Cavabları sorğuda izləyə bilərsiniz. Vacib olmalıdır ən azı 2500 manat. Bütün ehtiyacları ödəmək üçün. Ən çox hansı ehtiyaclarınıza pul sərf edirsiniz? İndiki vaxtda ən çox qazanclar nəyə gedə bilər? Ərzağa gedir də. Başqa ərzaqdan başqa elə bir ciddi xərcləmək yeri yoxdur. Gəzmək olmaz o pulların, heç yerə getmək olmaz. Mümkünsə gərək dolanışıq üçündür, başqa heç bir şey. Kamlan xərcləriniz ay ərzində nə qədər məsrəf tutur? Əgər çox istəyirəməsək evi qışda 50 manat qaza verirsən, 20 manat suya, 15 manat da işığa. O da ki, asılıdır işlətdiyin lampaların gücündən. 2000 indiki zamanədə çünki hər şey çox bahadır. Hər şeyə, yeməyə, indiki zamanədə yeməyə. 150 manat. İşıq, qaz, su. Qaza ay ərzində nə qədər pul verirsən? 80-90 manat kombi sistemidir ona görə. Çox müşahidə edirik. İndiki zamanda çox qalxıb. Ən çox nədə bahaçılıq istəyirsən? Hansı ərzaqlarda? Hər şeydə, yağda, ət məhsullarında, hər şeydə. Onda mən bir dənə işə girdim, 400 manat maaş alırdım. Pensiyamı kəsdilər, 130 manat sosial pensiyamı. Ondan sonra da indi düzəltdirməsəm, işdən də çıxdım, düzəldə bilmirəm, qalmışam belə. Heç nəyi ödəmək olmur, heç nəyi. Acından qırılırıq, valla. Bu kasıblar bilir hər şeyi olsun da. 300 manat olsun da, 500 manat. 500 manat olsun. Tək mən ödəyərəm də özüm, tək ödəyərəm. Valla bir 150 manat tutur. 150 manat kommunal xərcimdir. 130 manata sosial pensiya alırdım, onu da kəsdirdim. Əlbəttə, özüm də marketdə aşbaz işləyirdim. Onsuz da hər şey bahalaşır. Yağ olmur, yağ almaq olmur, çətindir, çox çətindir. Çox çətindir, yağ zad almaq olmur. Qan eləyib, işləyirik özəl sektorda. O özümün işimdir. Lazım olan şeylərə sərf edir. Kommunal xərclərinizə nə qədər pul sərf edirsiniz? Nə qədər işlədir, o qədər. Ən çox pul nə çox işlədirəm, bunu xərcləyirəm. Başqa nə ola bilər? Yeməyə daha çox sərf edirsiniz? Evet. Yoxsa səyahətə? Yox, səyahət deyəndə ki, baxırdı səyahətə. Yəni, lazım olan qədər istifadə edirik. Məncə, bunu həyatda heç kim deyə bilməz ki, az istəyər, hamı çox istəyər. Yəni, bacardığın qədər işləyirsən, bacardığın qədər maaş alırsan. Əslində, baxanda bütün dünya bu gündədir. Vallahi. O, sözdən söz tutmaq başqa söhbət, amma bu saat hər yerdə belədir. Kim deyər, ged Avropaya, orada da belədir. Bundan daha çox pistir, bizə baxanda. Necə bizə baxanda? Güya ki, orada deyirlər maaş çoxdur, amma xərclər də çoxdur. Hə? Ona görə də min şükür. Götürəndə yağdan söhbət gedir. Ən çox yağda olur. Demək olar, yox. Tam yox. Yəni, bu zamaniyə görə, bu yaşayışa görə yox. Amma bitər idarə eləyirik, təbii ki. Demək olar, dərmanlara. Tip bacısı dərmanlara pul xərcləyir. Təəssüflər. Çox təəssüf olsun ki, bəli, biz bu sırayla gələn xəstəklərimizin hamısına yoluxduq. Omikrona, koronaya. Ona görə sağlamlığımız üçün, gələcəyimiz üçün dərmanlara. Yox. Bəziləri, demək olar, hamısı, özüm tip işçi olaraq ona görə bilirəm. Bəziləri eyni qiymətdədir, hər yerdə demək olar çox aptekdə, amma bəzi apteklər qiyməti qaldırır. Ona görə düzdür, qiymətlər başqa ölkə. Süni bahalaşma çox azdır, amma başqa ölkələrə baxanda çoxdur. Ərzaqlarda hə, çoxdur. Ərzaqlarda çoxdur. Ən çox hansı ərzağın qiymətində qiymət artımı görürsünüz? Sezona olan ərzaqlar. Sezondan daha çox baha olur. Yəni, hər kəs istəyər ki, onu alsın, yesin, dadına baxsın. Ən çox hamilələrimiz uşaqlar, amma sezona görə çox əziyyət çəkirlər. Ortaq məvacib bu zamaniyə görə, Azərbaycanın dolanışına görə ən azı 1000 manat. Ən azı. Çünki millətin çoxusu xəstəklərə baxanda dərmanlar və yaxud da ki, dolanışıq üçün və yaxud da ki, çox insanlar kirayada qalırlar. Bakıda yerli əhali çox azdır, gəlmələrdə əksəriyyəti və evləri olmayan rayonlardan gəlib burada 500 qəpik pula görə yaşamaq istəyənlərdir dolanışıq üçün. Deyir. Maaş alırsınız, yoxsa günəmuz işləyirsiniz? Maaş alıram. Ümumiyyətlə, ən çox pulu nəyə xərcləyirsiniz? Yəni, belə deyək də, evladım var, evladıma
Ondan sonra gündelik yani dediğim pazarlık falan olsun. Ondan sonra uşağın karşılayıram ne mektebdir falan özümü giyim olsun fark etmir. Yani hem de ki ben deyim, şimdi hal hazırda bəli produkt bahadır. Onun için, ama giyim falan münasibdir. Her şeyin, her bir şeyin kıymeti kalkıp. İstər meyvə olsun, istər tərəvəz olsun, istər belə deyək də un məmulatlar olsun, çörəyin özü hətta bu boyda çörək olub 70 qəpik yeri gələndə. Yəni hər şeyin qiyməti qalxır. Hələlik, hələlik ödəyir. Aha. Kommunal xidmətlər. Kommunal hardasa bir 150 manat. Bəs siz pensiya aldığınız təqaüd sizi görür? Görür ha. Mən birinci qrup əllən ona görə normaldır. Mən işləmirəm axı. İşləmirsiz. Bəs necə dolanırsınız? Yoldaşım işləyir. Yoldaşınızın aylıq məvacibi sizi qane eləyir? Yox, yox. Üç uşaq oxuduram, heç cürə mümkün deyil. Uşaqların dəftər kitabına, bir də hazırlıqlarına. Valla, nə deyim? Bil olsun ki, uşaqları oxudurub bir yana çıxardı bilək də. Bilmirəm axı nə qədər. Uşaqlarınız məktəblidir? Bəli, üçüdür. Bir il ərzində nə qədər məktəb ləvazimatlarına pul xərclənir? Nə bilim, saymamışam. Bir 8-ci sinifi götürsür, o qədər test var ki, yəni biri də 12 manatdan sayın göyün hara vurur. Ayın 20 manat çıxır da, yəni qazı ayrı, suyu ayrı, işıq ayrı saysa, qışda yox, qışda çox çıxır, yayda. Arası 20 manat çıxır hərəsinə. Amma əsas da yağdır, məsələn, ətdə o qədər də olmur, amma yağdır pesoqdur, hə, bunlar da çox artır. Ha yox, nə ardan qalan edəcək qalan. İşləyirsiniz? Hə. Nə qədər maaş alırsınız? Siz deyirsiniz. 400 manat. 400 manat aldığınız maaşı daha çox nəyə sərf edirsiniz? Nəyə sərf edirsiniz? Çörəyə, yeməyə. Mənim qanət də, 10 manat, hamısı, başlamısı. Kommunal 600 manat. Nə qədər? 400 manat kiriyə verdik, yəni 200 manat da kommunala. İndi bir nəfər işləmir, daha necə nəfər istəyir? Şükür Allah'a, bəli. Ərzəqə. Bahalaşmadı bugünkü gün. Bahalaşma çoxdur, hər bir şey də qalxıb, nəyəcə, ərzaq, hər bir şey. Hansı ərzaq bahalaşıb? Valla, yeyinti məhsullarda ərzaqın fərqi yoxdur, yağ, düyü, ət, qənd, makarondan belə. Baxır işlətməyimizə, bugünkü gün hara getdin, şirkətçidə getdə getməlisin. Bəs aylıq məvacibinizin nə qədər olmasını istəyirsiniz ki, tam sizi görsün? Valla, nə qədər çox olsa, bir qədər əli olardı. Nə qədər çox olsa bugünkü gün bazar iqtisadiyyatdır. Bugünkü gün bazarı təmin eləmək olar. Azla dilənməlisin. Valla, axırınızda bu uşaqlıqda getdiyimdir. Mən hələ Nizami kinoteatrı nədə onu görməmişəm, az tərəfdə yerləşir. Düz sözə nə deyim?